Azərbaycan zəngin tolerantlıq, multikulturalizm ənənələrinə malikdir. Multikulturalizm Azərbaycan xalqının həyat tərzidir. 11 il əvvəl İslam Əməkdaşlıq Təşkilatına və Avropa Şurasına üzv ölkələrin iştirakı ilə başladığımız Bakı prosesi təşəbbüsü BMT tərəfindən də dəstəklənir. BMT-nin baş katibi Antonio Guterres Bakı prosesini 2008-ci ildən bəri mədəniyyətlər arasında diyaloqun təbliğinin ön cəbhəsi kimi dəyərləndirmişdir. Bakı prosesinin məntiqi davamı olaraq təsis edilmiş və 2 ildən bir ölkəmizdə keçirilən mədəniyyətlər arası diyaloq üzrə Ümumdünya Forumu artıq BMT Baş Assambleyasının qətnamələri ilə mədəniyyətlər arası diyaloqun təşviq olunması üçün əsas qlobal platforma kimi tanınmışdır.